Ekoloji ve Təbii Sərvətlər Nazirliyi Milli Hidrometeoroloji Xidmətinin məlumatına görə mayın 5-ci səhərdən başlayaraq ölkə ərazisində hava şəraitinin qeyri-sabit keçəcəyi, güclü külək əsəcəyi proqnozlaşdırılır. Gözlənilən hava şəraiti ilə əlaqədar Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək təhlükəsizlik naminə ciddi zərurət olmadan güclü küləklə havada bayıra çıxmamağı tövsiyə edir. Bu barədə Oxuza Fövqəladə Hallar Nazirliyinin İctimaiyyətlə əlaqədar idarəsinin baş məsləhətçisi Turqay Abbaslı məlum edir ki, bununla yanaşı əgər güclü külək sizi küçədə haqlayıbsa, yüngül konstruksiyalı və müvəqqəti tikililərdən, bina və reklam lövhələrindən uzaq durmaq, elektrik dirəyi və naqillərinin hündür ağacların altında dayanmamaq tövsiyə olunur. Bu zaman diqqətli hərəkət edərək yaxınlıqdakı binanın zirzəmisində və ya möhkəm tikilidə daldalanmağa çalışan. Həmçinin güclü külək zamanı xüsusilə açıq hava şəraitində baş verən yanğınların söndürülməsinin mürəkkəbliyi nəzərə alınaraq yanğın təhlükəsizliyi qaydalarına ciddi riayət edilməsi tövsiyə olunur.